Biz bu kələmlərin arasını belləyəcəyik, suvaracaq onları. Ondan sonra yer belləmək var orada biraz, onları belləməliyik. Bir də heyvanlar üçün biraz ot tökəcəksiniz. Bak, o gündəli işdir. Sonra orada bağda bal qabağı yığarıq, lobya yığarıq, biraz da bağlayarıq. Çətin gəlmədi. Heç bir şey. Hə, kənd həyatıdır da, bala. İndi nə vaxt başlayırıq? Başlayaq. Gecikməyək deyə başlaya bilərik. Başlayaq. Amma bunu belə açıq baş olmazsa, doğrudan? Kənd həyatıdır. Al bu yaylığı da bağla. Hala məni duelə çağırdı elə bilir. Yaxşı, nə olar ki? Bağlayaq, başlayaq.